qardaşlar, adamın cinabasından işi firib, bizi rüşvət istəyir, nazor işləmiş adamdır, bizi təhqir eləyir, gəlmə qəbula. 2015-ci ildən mən iş istəyirəm, prezidentdən belə yazıram. Müharibə veteransınız. Qarabağım var, əlim yaraşıqan böyrəyim biri yoxdur. Toplarda gətirib qoyub evimizdən 100 metr yuxarı. Uzanında yaşayırsınız? Qaradağılda. Qaradağılda. Bizim bu hidrabasiya püsküləm var. Gör bir nə gün deyəksin, bir nə yaşayacaq. 7 nəfər iş gəldi, hərəsindən 1000 manat aldı, 7000 manat qoydu. Qarabağ əlinin qazın kəsərlər 60 manata görə. Bir dənə aprel ayı verməmişəm. Bundan əvvəl müraciət eləmişdirsən siz? Nə cavab verirlər yuxarıdan? 5 nə? Göndərirlər onun üstünə, o da qardaş bunu saymırlar. Hamısı geri icra başçısı üstünə göndərir. Ha, ona göndərir, o da göndərir. Bu nazirliyə birinci dəfədir bu müraciət edirsən? 10-cu dəfədir. Bura 10-cu dəfədir. 10-cu dəfə, 10-cu dəfə prezident aparatına əlim qəbuluna getmişəm. Zəng gəlir, tapşırır, başçı biz alladı göndərir. Tapşırır, başçı ta telefonunu da satıb, mən yol pul eləmişəm. Telefonumu da satıb yol pulu. Ta o qalmıyor ki satmıyor. Yol pulu eləməmiş qalmıyor. Buyurun qardaş. Ne buyurun? Mehriban xanım deyir Qarabağ əlləri mənim qardaşımdır. Bunlar da məndən pul axtarır ha qardaş. Fevral ayın ikisi gəlmişəm bura. Məni burada uşaq alladır. Göndərir ora ki, həmi ged ora. Gedirəm bura. Məşğulluğum bilir, mənim əlimdən tüsrağan bilir. Ged əlin hara qəlbidi qoyur. Ha qardaş, bu nətər quruluşdur? Bu devlet nətər devletdir ki? Bu nazirlik nətər nazirlikdir ki? Bu adam buna tabi olmur, ya qardaş? Adam pul alır. 142 nəfər götdü, qoydu, şərəsindən 1000 manat aldı. 142 min pul qoydu cilinə. Dərman xorzuna oxşuyur, ya çox böyük olur.